Dünən erməni terroru nəticəsində Bərdədə həlak olan və hər kəsin üzüntüsünə səbəb olan, yenə deyirəm, 7 yaşlı bizim Aysunumuz Bərdənin Qara Yusifli kənd sakini idi. Dəfn olundu bugün, o kənd qəbristanlığında torpağa tapşırılıb və dəfn mərasimində onun yaxınları, rayon ictimaiyyətinin nümayəndələri və kənd sakinləri iştirak ediblər. Qeyd edək ki, oktyabrın 27-sində saat məhz 16:40 radələrində Ermənistan Silahlı Qüvvələri tərəfindən Bərdə rayonu Smerç raket lərindən istifadə olunaraq atəşə tutulmuşdu və nəticədə də qeyd etdiyimiz kimi 5 mülki şəxs həyatını itirmişdi, 13 nəfər isə ağır şəkildə yaralanıb. Ağır da olsa gəlin həmin dəfn mərasimindəki məqamlara bir daha nəzər yetirək. İşləyirdi, traktor işlədirəm. Gördüm, belə göydə partlayış oldu, işi saxladım, traktor oturdum, sürdüm öz evimə tərəf. Getdim ki, çal, çəpər, hamısı yanıb, dağılıb, cəhənnəmə dağılsın. Uşağı axtardım, tapmadım, dəli kimi olmuşdum. Gördüm ki, uşaq qonşunun evindədir. Getdim ki, bağırsaqlıqdan tökülüb yerə. Əlimə yığdım, çərəsinə püydüm apardı. 8 zat yaşı, ikinci sinifdə oxurdu. Hə, o yaralıdır, o banisədədir. Onun qıçasından buradan yaralanır. İskəndərova Tarə.